Salam əziz dostlar və dəyərli izləyicilər. Sizə hal-hazırda iki proqramı təqdim edəcəm. Çox maraqlı və xüsusi proqramlardır. Hansı ki, sırf ingilis inkişafında kömək edir. Məsələn, birinci proqrama siz istədiyiniz bir sözü yazırsınız. Məsələn, ola bilər ki, qısa reklamlar gəlsin belə bir formatda. Yəni, ona boş verin. Baxın. Səslənməsi. Müxtəlif formatlarda. Challenge. Bu proqramın özəlliyi bundan ibarətdir ki, müxtəlif formatlarda sizə səslənməni verir. Və üstəlik də belə bir proqramdır. Bu proqram isə müxtəlif mövzuları əhatə edir. Məsələn, müəyyən bir danışıqları, kiminsə mesajlarıdır. Məsələn, belə mesajlaşma üzərindən diskussiya xarakterli. All aboard. Burada isə onun səsli formatını sizə təqdim edir. Mən ikisini də indi sizlərə göstərəcəm. Play Store-da necə işləyə bilərsiniz? Daxil olub işləyib, proqramlardan istifadə edə bilərsiniz. Çox sağ olun.